siz Koroğlu filialını yazdınız, biz də ənənəyə sadiq qalaraq yollandıq buradakı Bravo-ya. Əgər bizi TikTok-dan izləyirsinizsə 50 manat, həm TikTok, həm Instagram-dan izləyirsinizsə 200 manat dəyərində hədiyyə kartı qazanacaqsınız. Getdik. Salam. Bravo-dan hədiyyə qazanmaq istəyirsiniz? Bravo-dan hədiyyə qazanmaq istəyirsiniz? Bizi TikTok-dan izləyirsiniz? Yox. Təəssüf. İzləsəydiniz, pul qazanacaqdınız. Siz izləyirsiniz? Yox. Bravo-dan hədiyyə qazanmaq istəyirsiniz? Necə? Bravo-dan hədiyyə qazanmaq istəyirsiniz? Hədiyyə qazanmaq istəyirik. İstəyirsiniz? Ömür boyu qazanmamışam, heç. Heç inanmıram qazana. Nə etməliyəm onun üçün? TikTok-da bizi izləyirsiniz? Yox. Nədir sizin? Bravo. Bravo, rast gəlir. Baxıram arada biz. Təəssüf ki, amma özümüzdən biləmiyəm. İzləsəydiniz, bizdən pul qazanacaqdınız. Sağ olun. Salam. Bravo-dan hədiyyə qazanmaq istəyirsiniz? Hədiyyəsi. Cool. Oha. TikTok-dan bizi izləyirsiniz? Yox, haradadır başa? Harada izləyənlər bilmirəm. TikTok-da izləyirsiniz bizi? Məhəmməd Maxsi izləyir. Bravo-nu deyirsiniz. Aha, bravo. Bəli, bəli, izləyirəm. İzləyirsiniz, baxa bilərik. Təəssüf ki, bizdən pul qazana bilərdiniz TikTok-da izləsəydiniz. Yox, TikTok-dan izləmirəm. Salam. Bravo-dan hədiyyə qazanmaq istəyirsiniz? Da, istəyirik. Həmşək. Drastuki. TikTok-dan bizi izləyirsiniz? Yox, yox, təəssüf. Təəssüf. Sizə pul hədiyyəmiz olacaqdı. Ay, indi izləşək. Yox. Salam. Salam. Bravo-dan çox sağ olun. Bravo-dan hədiyyə qazanmaq istəyirsiniz? Əlbəttə, istəyirik. TikTok-dan bizi izləyirsiniz? Valla izləyirəm, ancaq başım çıxmıyor bir o qədər TikTok-dan, ancaq izləyirəm, belə vururam, like eləyirəm. Baxa bilərsiniz? Bilmirəm indi, bax gör, Cavit. İkinci? Hər birinci, ikinci, nəmsələyəm. Elə, bəs Instagram-dan izləyirsiniz? Gecən like eləyirəm. Kəndi bilməm, İnstagramda varım da yoxdur. Təəssüf ki, yox. Hə, budur. Təbrik eləyirəm, 50 manatlıq hədiyyə kartı qazandınız. Çox sağ olun. Biz buradan bazarlıq eləməliyik. Aha, 50 manat dəyərində bazarlıq eləyə bilərsiniz. Buyurun. Bugün bir şanslı izləyicimiz bizdən hədiyyə kartı qazandı. Əgər sən də o şanslı olmaq istəyirsənsə, bizi sosial şəbəkələrdən izləməyi unutma.